Sənə girən çıxan nədir? Bax, sənə sual verirəm. Mənim ailə problemimi sən bilirsənmi ki, mənim boşanma səbəbimi bilirsənmi ki, sən fikir bildirirsən mən ağıllıyam ya axmağam? Sən onsuz da qadın düşmənlisən Səidə. İndi rol oynama ki, güya Hiçbir qadın öz-özünə əxlaqsız olmur. Qadın bugün əxlaqsızdırsa, demək ki, onu əxlaqsız edən kişi var. bu dediyindən boşanmış qadınlara ağılsız deməyinlə fikirlərin üst-üstə düşmür. Hər zaman olduğu kimi. Çünki sən bu kimi çıxışlarla sadəcə publikaya oynayırsan. Əxlaqsız qadın qanı xarab olduğu üçün elə əxlaqsızlıq eləyir. Kişinin burada heç bir günahı yoxdur. Kişi xəyanət edirsə, qadın da xəyanət etmək məcburiyyətindədir. Qadının arına, namusuna, qeyrətinə nə gəlib ki? Gərək mütləq qisas alsın. Amma boşanmış qadınlar %90% hallarda sadəcə məcbur qaldıqları üçün boşanırlar. Görürsən 10% istisna hal olaraq qoyuram orada. Çünki bəziləri də qudurqanlıqdan boşanırlar. Bəlkə biri döyüldüyü üçün boşanıbdı. Bəlkə birinin əri narkomanı idi, birinin əri əyyaşı idi. Bəlkə birinin əri ilə bütün günü xəyanət edən bir şiddət uygulayan, mənəvi şiddət uygulayan bir kişidir. Nə bilirsən ki, kim nə üçün boşanır? Sən belə başından böyük söhbətlər edirsən həmişəki kimi. Bilirsən niyə dedim ki, balalarımın başına gəlsin? Çünki sən mənim balamın anasını fikirləşmədən, sən Rəqsanənin övladlarını düşünmədən Rəqsanəyə ilişdin. Sən ümumiyyətlə heç vaxt bala fikirləşən bir insan deyilsən. Kimisi tənqid edəndə sən sadəcə bunu like və komment xətrinə eləyirsən. Ona görə də arada papaqlı, yəni ərvi nəzərdə tuturam. Qoy qabağa bir dənə ərinlə söhbət elə. Qoy o da biraz kişi fikirlərini, kişi düşüncələrini sənə aşılasın. Sən də qadın olaraq bəzən harada susmaq lazımdır onu bil. Jurnalist fəaliyyətinin altında başından böyük danışma. Əsl jurnalist hayasızcasına ona buna sataşan birisi deyil. Get ümumiyyətlə jurnalist kimlərə deyilir onu öyrən. Bugün kifayət qədər hörmət bəslədiyim jurnalistlər var ki, həqiqətən də adam onların qarşısına papaq çıxardıb əyilə bilir. Amma sən onlardan deyilsən. Ağıllı insan, şuuru dərrakəsi olan, artistlikdən başı çıxan hər kəs səni gözəl tanıyır. Süni olduğunu gözəl başa düşür. Və sən sadəcə bir figursan, millətin başını qatmaq üçün. Qat, görək hara kimi qatacaqsan. Mən səninlə məsələmi burada bağlayıram. Bundan artıq çürük-çürük etməyəcəm. Amma sənin əlindən gəlirsə, bundan sonra uzada bilərsən bu məsələni. Səndən qorxan sənin tayin olar.